Bugün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Qaradağ rayonu ərazisində istismarı dayandırılmış neft quyusunda yanğın baş verməsi barədə məlumat daxil olub. Dərhal Əraziyə Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin müvafiq qüvvələri cəlb olunub. Köpük əmələ gətirən maddədən istifadə edilməklə görülmüş operativ tədbirlər sayəsində yanğın qısa zamanda söndürülərək ciddi fəsadların qarşısı alınıb. Hazırda ərazidə aidiyyatı qurumlar tərəfindən müvafiq təhlükəsizlik tədbirləri görülür.